Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ötən həftə meyxanaçı Rəşad Dağlı qonşusu İskəndər Mehdiyevi qətlə yetirib. Baku Veys xəbər verir ki, baş vermiş hadisədən sonra meyxanaçının sosial şəbəkə hesabının izləyiciləri sayı durmadan artır. Instagramda meyxanaçının izləyicilərin sayı 130 mindən 169 minə qədər artıb. Qeyd edək ki, Rəşad Dağlı ilə bağlı Qaradağ rayon prokurorluğunda cinayət məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Qaradağ rayon məhkəməsinin qərarı ilə Rəşad Dağlı barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib.